Azərbaycanda koronavirus infeksiyasına son bir ayda 325 yeni yoluxma faktı qeydə alınıb. 217 nəfər müalicə olunaraq sağalıb. Nazirlər kabineti yanında operativ qərargahdan verilən məlumata görə, analiz nümunələri müsbət çıxan 21 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 834630 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 824089 nəfər müalicə olunaraq sağalıb. 10400 nəfər vəfat edib. Aktiv xəstə sayı 141 nəfərdir.